Verilişin sponsorları Modern Hospital və Bionex saç ağarması əleyhinə təbii vasitələr. Salam, hər vaxtınız xeyli olsun istəyik tamaşaçılar. Sağlıq olsun növbəti buraxılışı efirdədir. Ekranlara yaxına eləşin, çünki bugün də sizi biri-birindən maraqlı mövzular gözləyir. Və verilişimizə başlamamışdan əvvəl bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq olsun proqramına Modern Hospitalın baş sponsoru ilə baxırsınız. Modern Hospitalda sağlam ana, sağlam övlad aksiyası keçirilir. Hörmətli xanımlar, 50%-li endirimli qiymətlərlə siz bir sıra infeksiyon, eləcə də hormonal testlərdən keçə bilərsiniz. Əgər sizdə sağlam hamiləlik keçirmək və dünyaya sağlam övlad gətirmək arzusu varsa, problemsiz bu müayinələrdən keçərək müayinələrin nəticələri ilə öz həkimlərinizə müraciət edə bilərsiniz. Modern Hospital Özəl Xəstəxanası tibbin ən yeni nailiyyətləri ilə xalqımızın xidmətindədir. Dünya standartlarına cavab verən hər növ müasir avadanlıqlar, bütün növ müayinə və müalicələr, laborator təhlillər, təcili tibbi yardım, təbabətin modern ünvanı Modern Hospital. Hörmət tamaşaçılar, verilişimizin digər sponsoru saç ağarmasına qarşı təbii vasitə olan Bionex şampunlarıdır. Alimlər saçların ağarması probleminə son nöqtəni qoydular. Bionex laboratoriyasının Trio Complex GX17 bitki tərkibli formulu ilə istifadəçilərin 83% ağ saçlara əlvida deyib. Bionex, saçlarınız ağarmasın. Mövzumuz aşağı ətraf venaların varikoz genəlməsində lazer tədavisi. Lazer cihazının vasitəsilə əməliyyatların aparılması. İstərdim bu mövzuya bir açıqlama gətirək. Yəni, bunun üstünlüyü nədir? Şimdi eskidən, çox eskidən, yəni yaklaşık bir 80'li yılların başında o zaman renkli doplerler tabii ki yok olmadığı zamanlar fizik muayene ile teşhisin konduğu zamanlar tabii ki ameliyat altın standarttı. Yani hala da yani ilerlemiş olan balistlerde ameliyat hala düşünüyoruz ama artık yeni dönemde yani son 5 yıldır neredeyse ameliyatlar %70 oranında azaldı. Artık sadece ilerlemiş yarası olan genişlemiş damarları lazerle yok edemeyeceğimiz damarlara sadece ameliyat yapıyoruz. Lazerin üstünlüğü artık ameliyatın kötü yükünden hastayı kurtarmak. Hasta artık daha rahat, daha konforlu bir şekilde anestezi komplikasyonlarını düşünmeden cerrahinin yine kendine ait komplikasyonları, kanama, enfeksiyon, tromb oluşumu gibi komplikasyonları düşünmeden direkt hemen tedaviye karar verebiliyor insanlar çok daha rahat. Çünkü ameliyat olmak gerçekten çok yürek isteyen bir şey. Çok cesur olmak lazım. Yani ben kendimde olduğunu düşünüyorum. Ben bu işin içindeyim. Yani ameliyat olmayı en son safhada düşünürüm kesinlikle. Çünkü cerrahi tedavinin komplikasyonlarını düşündüğümüzde her cerrahi bir komplikasyondur aslında kendisi tek başına. Ama hastanın konforu için ve kısa sürede daha iyi etkin bir sağaltım için teknolojiyi kullanarak lazerle varisin tedavisi gerekiyor diye düşünüyorum. Ben isterdim tamaşaçılarımıza bu aşağı taraf venalarının ameliyatında bu lazerin üstünlüğü nedir? Bunun mekanizmi neden ibarettir? Daha önemlisi yani kozmetik şey dışında konfor. Hasta daha rahat. Aynı gün taburcu oluyor. İki saat sonra, işlemden iki saat sonra kalkıp yürüyor. Bir gün sonra işine dönüyor. Bir gün sonra yani bir ev hanımını düşünün, bir aşçıyı düşünün mesela, yemek pişiriyor artık. Normal ev işlerini yapabiliyor. Ama bir ameliyat olduğu takdirde ise 10 gün yatmak zorunda. Tabii ki bunun ayrımını iyi yapmak lazım. Hangi hastaya ameliyat, hangi hastaya lazer? En önemli konu bu. Şimdi bu gördüğümüz lazer cihazımız, bununla biz damarın içerisine
şu kateteri göndererek şu kateteri, fiberi, fiber dediğimiz elektrik teli gibi ince bir tel. Çok 1 milimetre kalınlığında bir tel. Bunu damarın içerisine direkt gönderiyoruz. Kasığa kadar. Ve oradan şunu şuraya bağlıyoruz. Şununla yine bağlayıp yavaş yavaş çekerek damarı yakıyoruz. Ve yaklaşık 4-5 dakika kadar sürer yakma işlemi. Ve böylece varis hastalığından hastamızı tedavi etmiş oluyoruz. Maksimum yarım saat içerisinde bütün işlem biter ve hasta kalkıp yürür. Cerrahi yani bizim yapacağımız işlem. Ama işte hastanın bir iki saat kadar hastanede kalması gerekiyor. Bir sedasyon dediğimiz hafif bir uyku ilacı vererek de hastayı uyutuyoruz ki bir strese girmesin diye, bir şeyler duymasın diye. Doktor, her bir mesela cerrahi ameliyatta bunun tekrarlama riski var. Lazer cerrahiyasında bu necedir? Eğer hasta seçimini iyi yaparsanız tekrar etme olasılığı ameliyatla eşittir. Ama hasta seçimini iyi yapmazsanız, yani çok ilerlemiş hastalarda, bunda da olabilir aslında diye yaptığımız hastalarda bazen tekrarlamalar olabiliyor. En çok korktuğumuz şey rekanalizasyon dediğimiz, damar içerisinde bir yapışıklık yaptığımız halde geri kaçmanın çok ileri derecede olduğu hastalarda tekrardan oluşma ihtimali var. Ameliyatta da aynı risk var. Yani ikisinde de 5 yıllık tekrarlama olasılığı %2 ile 5 arasında değişiyor. Bir de mesela damar genelip, bunun şaheleri de var. Yani bu ana aşağı boş beyinliğe akan damarlarda da artık varikoz genişlenme varsa, bu lazerle aşağı boş venanı yandırdınız. Bes bu ona akan venaların vaziyeti nece olur? Onlara bir şey yapmıyoruz. Zaten ameliyatta da bir şey yapmıyoruz. Eğer pake varsa bir üzerine bir 3-4 milimetre bir kesi yapıp çıkartıyoruz onu. Yoksa ihtiyacı yoktur. Yoksa ihtiyacı. Yani lazerle onu da yandırmaya gerek var mı? Yok. Gerek yok. Yoktur. Ana damarı yakıyoruz, yeterlidir. Vene safena parva ya da arka sistemi vesaire, küçük safen vene de yapılabiliyor lazer. Bir de vene safena magnaya. Yani iki türlü, iki tane damara lazer yapabiliyoruz. Uğur Bey, qeyd etdiyiniz kimi bu hiçbir narkoz altında olmur. Xəstə yatmır. İki saatten sonra xəstə durur, gəzir. Sabah suyun işine de qayıda bilər. Elbette ki bu emek kabiliyyətini daha tez bərpa edən bir yöntemdir. Son zamanlar aşağı etrafların damar genelmesinde skleroterapiyadan da istifadə edilir. Yani damarların içerisinde xüsusi madde olur ki, bu da damar divarını birbirine yapıştırır. Mən istərdim, lazer ne vaxt istifadə edilir, bu skleroterapiya ne vaxt istifadə edilir? Bunların ikisini de kombine şekilde istifadə etmek mümkündür mü? Veyahut birbirine eks təsiri var mı? Bir kere kombine olmaz. İkisinden birini seçeceksiniz. O da bir yöntemdir, o da vardır. Ama artık lazer çıkalı artık hiç yapmıyoruz. Yani lazer çıkandan sonra skleroterapi olur. 2005'ten beri hiç, yani venesafena magna'nın skleroterapisini yapmıyoruz ama diğer küçük tel enjektazilerin skleroterapisini yapıyoruz. O ayrı, o estetik mesele. Onu bir kenara koyalım. Benim söylemek istediğim şey, venesafena magna'ya içerisine köpük göndererek onu yine skleroze etmek, yakmak. Yani köpükle de yapabiliyoruz bunu. Lazerle de yapabiliyoruz ama lazer çıkalı hiç yapmıyoruz. Bir hasta üzerinde görsettiniz. Biri var, zontla sağlırsız damarın içerisinden yandıra yandıra gelirsiniz. Evet. Damar tamamıyla divarı birbirine bitişmiş olur. Evet. Yani yoka çıkır. Bir de var, çölden yandırırsınız. Dışarıdan. Dışarıdan, bəli. Onlar estetik amaçlı. O estetik. Küçük yani, damarlara o sanki bir skleroterapiyanın əvəzidir. Evet. Estetik amaçlı skleroterapinin. Mesela skleroterapiyada insülin iğnesi de olsa bile, evet, o damarın içerisine vurulur. Yani hastanın etrafı delirir çölden. Tabii. Ama bunda hiçbir çölden şua vermekle adamın gözünün kabağında damar yok olur. Evet. Bunun yeniden emele gelme riski var mı? Tekrarlama olasılığı eğer ana kaynak yok edilmişse, yani venesafena magna'daki bozukluk
ortadan kaldırılmışsa ya lazerle ya da ameliyatla tekrarlama olasılığı çok düşük. Aynı yerden olmaz ama hasta mesela çok şişmanlarsa, hamile kalırsa, bunun dışında genetik yatkınlığı varsa, sigara içiyorsa, dikkat etmiyorsa, topuklu ayakkabı giyiyorsa mutlaka tekrar edecek tabii. O bölgeden çıkmaz, başka yerinden çıkar. Yani o skleroterapiyada da aynıdır. Tamam. Uğur Bey, bazen hususuyla bu bizim millete daha çok hastı. Bizim millet yalnız en ağır vəziyyətdəki müraciət edir. Evet. Bu bizim ister sizlerin olsun, ister bizlerin eyni milletik, bu artık genotipində oturub xüsusiyyətdə. Yumurta kapıya dayanmadan bəli. Bir mövzu var. Yəni bilirik ki aşağı tərəf venaların varikoz genəlməsinin daha bir kəskinləşməsi onun trombozudur. Yəni artık venaların içərisində tromblar da var. Müxtəlif ölçülü. Bu halda bu lazer tedavisinin bir rolü var mı? Şimdi o tromb oluşumu yüzeyelde mi, derinde mi diye bakmak lazım. Yüz venalarında ne zaman? Yüz venalarında, yani vena saphena magna'da tromb oluşmuşsa önce bir burun akut tedavisini yapılır. Zamanla çok fazla beklemiyorum ben. Bir ay en fazla. Bir ay bekleyip eğer derin toplar damar sağlamsa onu hemen çıkartıyoruz cerrahi olarak. Cerrahi. Tamamen ameliyat, lazer hiç düşünülmez. Aha, yani başka bir yöntem. Tromblar varsa venada artık lazere ihtiyacı yok ameliyat. Çünkü kateter geçmez zaten. Ben öyle ona göre soruşurdum. Bir de mesela bu qeyd edilenler hamısının səthi venalarda danıştık. Dərin venalarda bir problem varsa onda da lazer istifadə etmək mümkündür mü? Dərin toplar damar hastalığında hiçbir girişim yapılmaz. Ne ameliyat? Ne ameliyat, ne lazer, ne başka bir şey. Ben isterdim bunu xüsusilə tamaşaçılarımız bilsinler. Yani eğer dərin venalarda bir problem varsa ne cerrahiye artık ne lazer tedavisine ihtiyaç yoktur. Söhbət məhz aşağı etraf venalarının, səthi venalarının varikoz genelmesinden gelir. Derinde olduğu takdirde tromb, yani tıkanma olduğunda medikal tedaviyle düzeltiyoruz bunu. İlaç tedavisiyle. Derindeki toplar damara cerrahi girişim düşünülmez. Eskiden çok eskiden yapılırdı. Şimdi hiç yapılmıyor artık. Hiçbir manası yok. Evet. Bazen derin toplar damarda yeni oluşmuş bir tromb varsa, hastada bir nefes darlığı, yani bir pulmoner emboli olayı oluşmuşsa, pulmoner emboli dediğimiz şey oradan bir pıhtının gidip damar pulmoner arter dediğimiz kalpten akciğere giden damarı tıkaması. Bu gibi durumda bazen derin toplar damar içerisine, özellikle karın bölgesinde, karındaki derin toplar damar içine şemsiye ya da filtre deniyor. Filtre yerleştirebiliyoruz. Ama bu da artık son zamanlarda neredeyse hiç yapmadığımız bir şey. Çok nadir. Böyle hastalar görmek çok nadir. Derin toplar damarda en çok gördüğümüz şey kronik derin venöz yetersizlik. Yani uzun süreli önceden bir hastalık geçirmiştir. Mesela derin ven trombozu dediğimiz yine bir tromb geçirmiş. Ona bağlı olarak oluşan postflebitik sendrom veya venöz yetersizlik dediğimiz derindeki toplar damarın yetersizliğinde variz çorabı veriyoruz. Onun dışında ilaç tedavisi, yani derman veriyoruz. Başka bir şey yapmıyoruz. Çok sağ olun. Hakikaten maraqlı mevzumuzdur. Maalesef bizim bu bölüme ayrılan hissemiz sona çatma üzeredir. Hürmet tamaşaçılar, yəqin ki bizi dinlediniz. Aşağı etraf venaların varikoz genelmesinden əziyet çeken insanların, xüsusilə xanımların nəzərinə. Eğer estetik problemlerin olmasından qorxursunuzsa, daha tez ayağa qalxmaq istəyirsinizsə, narkozdan qorxursunuzsa və sabahsı gün işə başlamaq istəyirsinizsə, sizin yolunuz yalnız lazer tedavisidir. Lazerlə aşağı tərəf venalarının götürülməsi. Azərbaycanda artıq bu mövcuddur. Əgər sizdə bu problem varsa, heç bir tərəddüd etmədən Uğur bəyin qəbuluna yazılaraq bu problemi qısa müddətdə asanlıqla aradan götürmüş olarsınız. Uğur bəy, söhbətimizin sonunda bir daha sizə öz adımdan, eləcə də tamaşaçılarımız adından minnətdarlığımı bildirirəm. Sağ olun.
Hörmətli tamaşaçılar, verilişimizin bu anında bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq Olsun proqramına saç ağarmasına qarşı təbii vasitə olan Bionex şampunlarının sponsorluğa baxırsınız. Hörmətli xanımlar, siz Bionex şampunundan istifadə edərkən saçlarınıza boya belə vura bilərsiniz. Çünki Bionex məhz saç köklərinə təsir edir. Əziz tamaşaçılar, siz möcüzəvi Bionex şampunlarını istifadə etməklə nəinki zamanı dayandıra, hətta keçmişə qayıda bilərsiniz. Bionex ilə ağ saçlara əlvida, gəncliyə xoş gəldin. Hörmətli tamaşaçılar, verilişimizin növbəti bölümünə keçid alırıq. Bu bölümdə mən və eləcə də bizim çəkiliş qrupumuz Sağlıq Olsun proqramının sponsoru, yəni baş sponsoru olan Modern Hospital'ın qonağıyıq. Bildiyinizə görə Modern Hospital müxtəlif sahələrdə dünyanın ən tanınmış qabaqcıl xəstəxanaları ilə birgə müqavilə imzalayıb və mütəmadi olaraq xarici vətəndaşlar, yəni xaricdə çalışan həkimlər, istər Azəri soylu olsun, istər müxtəlif millət mənsubiyyətli adamlar olsun, həkimlər yəni bura müraciət təşrif buyuraraq xalqımıza yerindəcə xidmət göstərirlər. Ayda bir dəfə bura Türkiyədən təşrif buyuran, yəni artıq Azərbaycanda tanınmış öz əl işi ilə digər plastik cərrahlardan seçilən, mən deyərdim ən qabaqcı olan Ayaz Aslan Modern Hospitalın qonağı idi və sağ olsun bizi qırmadı və çəkiliş qrupumuz onunla bir kiçik süjet hazırlamağa razılıq verdi. Ayaz doktor, Bakıya bir daha xoş gəlmişsiniz. Siz sağ olun. Sizin artıq bir ildən yuxarıdır ki, gəlib gedirsiniz Bakıya və kifayət qədər də xəstə toplusu var. Müxtəlif sahələrdə istər burun plastikaları, istər üz dartma, istər saç əkmək, istər süd vəzi plastikaları, istər abdomina plastika. Yəni plastik, estetik, rekonstruktiv cərrahiyyənin elə bir sahəsi yoxdur ki, siz orada işləməyəsiniz, yəni yüksək səviyyədə. Bugün də burada baxdıq ki, neçə əməliyyatınız var və ən çox səhv eləmirəmsə burun əməliyyatlarıdır. Evet. Çünki burun elə ümumiyyətlə dünyanın hər bir yerində də belədir. Plastik cərrahiyyə içərisində ən çox rast gəlinəndir. Ayaz doktor, tibbi texnika inkişaf edir. İnsanların, istər həkimlərin, istər xəstələrin tibbə, əməliyyatlara baxışları da fərqlənir. Yəni 10 il bundan qabaqkına baxanda bugün artıq o vaxt ayıb bildiyim bugün vacib bilir. Və yaxud o vaxt problemli yaşanan şey bugün artıq adi bir gün tərzinə dönüb. Yəni insan gər əməliyyat olur, sabah üçün çıxıb gedir evə. Bunun üçün texnikanın, meydana çıxan metodların təbii ki rolu əvəz edilməzdir. Bax elə söz burundan gəlmişkən, mən istərdim bugün burun plastikasında yenilik nədən ibarətdir? Bax bu yenilik özünü nə ilə göstərir? Bunun əvvəl 10 il bundan qabaq icra edilən retinoplastikalar, yəni burun əməliyyatları ilə bugün fərqi varmı? Şimdi burun əməliyyatı haqqətən ən çox yaptığımız əməliyyatdır. Türkiyədə də, burada da eyni şəkildə. Yəni günümüzdə artıq çox cərrah tərəfindən, yəni başarıyla, müvəffəqiyyətlə, gözəl formalı, rahat nəfəs alan burunlar yapılabilməkdədir. Amma artıq günümüzdə, yəni gözəl burun yapmaq bu Allahın emri. Zaten hani yapacaksınız, güzel yapacaksınız ama bunun yanında bir de estetik ameliyat yapıyoruz. Yani bu bir lükstür. Hastanın ağrı çekmemesi lazım. Ameliyat sonrası tez sağalması lazım. Problem yaşamaması lazım. Ya yani hastanın konforlu bir şekilde ameliyat olması lazım. Artık günümüzde buna yöneldik biz cerrahlar olarak. Burun ameliyatı olan hastaların en büyük korkularından biri tampon. Bunu daha önceki çıkışlarımızda da kaydettim ben. Tampon neredeyse hiç istifade etmiyoruz. Sadece yani çok nadir hastalarda istifade edirəm tampon. Ve xüsusi dikiş tekniklerim var. Onlar istifade ederekten tamponun funksiyası nedir? Qanama olmasın. Yani o dikişlerle qanı durdururam. Tampon funksiyası nedir? Septum denen burun içi şişmesin. Yani o dikişlerden istifade edip bu şişliyi minimize edirəm. Ve neticede tampona ihtiyaç kalmış. Çok nadir hallarda istifade edirik. Ve istifade ettiğimizde silikon tampon çıkarırken acımır, yapışmır toxumalara. Bunun yanında tampon istifade etmeli. Aynı zamanda ameliyat sonrası ağrı bir diğer korku budur. Ameliyat sonrası ağrısı olmasın diye de ameliyat sırasında uzun telsirli uyuşturucularla markayın
türev uyuşturucularla burnun her tarafını uyuşturuyoruz ve uyandığı zaman hastanın burnu uyuşuk oluyor, hiçbir şey hissetmiyor ve uzun tesirli olduğu için de yani saatlerce burnu ağrımır. Yani ağrısı başlamaya yakında yine uygun yine ağrı kesicilerle minimize eder ağrıyı. Ve bir diğer korkulan faktörlerden bir tanesi sümüğün kırılması. Yani bu da çok önemli. Çünkü sümük kırıldığı zaman hem hava yolu daralır, aynı zamanda göz altları göğerir, burun daha çok şişir, sağalma müddeti uzanır ve bütün bu olumsuzluklar, negatif hallar ortadan kaldırmak için bu minimal invazif rinoplasti dediğimiz tekniği istifade edilir. Yani bu çok büyük deformasyalarda bazen mümkün olmayabilir ama olabildiğince bu tekniği istifade ederekten hem ameliyat sonrası nekat dönem diyoruz ona biz, daha kısa sürmesine, hem daha tabii bir burun alınmasını ve en zamanda sümük kırılıp pasaj daralmadığı için daha rahat nefes alan, daha fonksiyonel bir burun ortaya çıkmasını sağlayır. Yani minimal invaziv girişimler sadece rinoplastide değil, en zamanda meme cerrahisinde, yüz germe ameliyatlarında, elece de diğer ameliyatlar, saç ekiminde de istifade edilir. Yani olabildiğince teknikleri azaltmaya çalışır. Az iş yaparaktan çok netice almaya çalışır. Çünkü ne kadar işi büyüdürseniz o kadar çok şişer hasta. Ne kadar işi büyüdürseniz o kadar hastaya ziyan vurmuş olursunuz. Ona göre ne kadar az teknikle bu işi yapabilirseniz o kadar başarılısınız. Yani rinoplastide de bugün onu yapmaya çalıştık. En zamanda meme ameliyatlarında da minimal invazif teknikler istifade ederiz. Yani hastaların burnu ağrı mı, şiş mi daha tez işlerine dönebilirler bu teknik sayesinde. Yani bu kırmadan yapabilmemizin sebebi de hususi gıgırdak grefleri, burnun içinden o çeperden aldığımız gıgırdak greflerinden istifade ederek bu işi başarır. Yani burnun üst hissesine bir artıklı hump diyoruz biz buna. Onu aldıktan sonra o tavan kısmı açık kalır ve bu açıklığı osteotomi dediğimiz o sümüğü sınıraraktan normalde kapatırdık ama bu teknikte oraya hususi gıgırdak grefleri koyaraktan da aynı işi hayata geçirir. Yani sümüğü kırmadan? Sümüğü kırmadan, yani hiçbir hasta morluğu, şişliği olmadan bu işi gıgırdak grefler istifade ederekten hayata geçirir. Onda bu halde Ayaz Doktor, o evveler ki burun plastikalarında sındırırdılar ve gipsler koyurlar. Uzun müddet bu gipsler kalırdı ta ki o sümük birbirinden bitişene kadar. Onda bu gipslerden de artık imtina ettiniz değil mi? Yani gipsin koyulma sebebi sümük sındırıldıktan sonra düzgün bir şekilde sağalsın. Yani sebep buydu da bu ameliyatlarda gipse gerek yoktur. Ama zaten biz gips istifade etmiyoruz. Türkiye'den getirdiğim hususi Amerikan alçı diyorlar. Hususi plastik alçılar istifade edilir. Ve ondan çok hele bir ağırlığı yok ve estetik olarak da göze hoş görünür. Ben yine her ihtimale karşı hasta, yani burnumda bir şey var, ona dikkat etmeliyim. Bu hissi versin diye hasta yine şeyden, atelden istifade ederim ama ihtiyaç yok da aslında. Hastamız 20 yaşında genç bir bayan. Burun deformasyası vardı anadan gelme. Burunun uç hissesi köbuttu. Üst hissesinde artıklık vardı. Biz yaptığımız rinoplasti ameliyatıyla hem üst hissedeki köbutluğu aldık hem ucunu düzelttik. Dip plasti yaptık. Bu yaptığımız ameliyatın en büyük özelliği, hususiyeti
minimal invaziv rinoplasti dediğimiz sümüğü kırmadan bu ameliyatı icra etmemiz. Rinoplasti olan, burun estetiği olan insanların en büyük korkularından biri de sümüğün kırılması. Biz bu teknikle sümüğe tokunmadan, sümüğü kırmadan, neticede hiçbir göğerti, ağrı olmadan bu işi yapmış olduk. Yani hastanın sağalma müddeti daha az olacak. Ameliyat sonrasında şişlikler olmayacak, göz altları morarmayacak. Yani bu yöntemin avantajları bunlar. Ayaz doktor, sizle görüşmeden qabaq gördük ki sizin hem de burada qonşu otaqda, yani kosmetologiya otağında saç əkmə prosesi gedir və həqiqətən bir onunla maraqlandıq. Düzdür, xəstə biraz etiraz elədi çəkilişə çıxmağa, amma gördük ki bir neçə nəfərdən ibarət olan bir qrup o xəstənin üzərində çalışır. Bax, saç əkimi barəsində nə deyə bilərsiniz? Bunun müasirliyi nədən ibarətdir? Doğrudan mı yani bu kadar her defa insan zahmeti talep olunur ve bu proses neçə saat devam ediyor? Xəstə düzdür, narkozsuz filan uzanıp televizora bakır ama üzerinde bir neçə adam işləyir. Bax, bu barədə ne diyebilirsiniz? Saç çekimi de yine Türkiye'de çok sık yaptığımız bir ameliyattır ama Azerbaycan'da daha çok da popüler olmadı. Yani hiçbir zararı olmayan bir ameliyattır saç çekimi. Sadece hastanın saçının yeri değişir. Yani arka hisseden alıp ön hisseye ekim yapılır. Uzun süren bir ameliyattır ve yerlik eğitime, narkoza ihtiyaç duymayan bir ameliyattır. Yani çok ameliyat havasında olmur. İstediği zaman yemek yer, çay içir. Yani rahat bir ameliyattır. Ama yani zahmet olarak hakikaten ekip işidir. Yani bir neçe neferin, bir kişinin yapacağı, bir neferin yapacağı iş değildir. Yani ekip olarak Türkiye'den gelip bu işleri burada icra ederiz. Ve neticesi de düzgün yapılan saç ekiminde harca %100'dür. Yani koyulan saç çıkar ve en çok korkulan şeylerden biri de daha evvel burada Azerbaycan'da yapılan gayri tabi neticeler elde edilen ameliyatlardır. Ama yani 5-10 santim yakından bakmadığınız müddetçe kesinlikle fark edilmez. Yani tabii dışında hiçbir şey olmuyor netice olaraktan. Yani rahatlıkla yapılabilen bir ameliyattır. Yani zahmetli midir? Zahmetlidir ama kesinlikle değer. Ektiğimiz saçlar bir daha dökülmez ömür boyu. Çünkü enseden aldığımız saçlardır. Onları döken, saçı döken testosteronun onlara etkisi yoktur. Onlarda reseptörü yoktur bu hormonun. Ve aynı zamanda fue denen bir teknikle yapıyoruz. Tek tek alıyoruz saçı ense kısmından veyahut da vücudun diğer yerlerinden. Ve aldığımız yerlerde de hiçbir iz kalmıyor ve 5 gün içinde tamamen oradaki yaralar sağalır. Ektiğimiz saçlar 3 ay içinde çıkmaya başlar. 6. ayda berbere gidip kestirecek hale geliyor. Ve yani sağlık açısından da hiçbir sorun yaşanmıyor. Yani sadece şeker hastaları biraz riskli bir grup. Tersiği yüksek olan hipertansiyon hastaları biraz riskli bir grup. Kalp hastaları riskli grup. Onun dışında hiçbir riski olmayan bir ameliyattır saç ekimi. Saçlar da evvelki teravetini alır, tabii. Uzanır ve tökülme de dirsiz olmur. Kesinlikle, yani tökülme kesinlikle olmaz bizim ektiğimiz saçta. Ve şekil olarak da yine uygun açılarla, uygun bucaklarla ekirik. Yani normal tabi olarak nece etse bucağı, saçın istikameti, hansı istikamette çıkacaksa ona yönelik kanalı açıyoruz ve neticede çıkan saç da istediğimiz yönde olur. Ondan sonra istediği şekilde jöle sürebilir, istediği yöne tarayabilir. Yani istediği kadar uzatabilir. Yani normal saçta hiçbir farkı olmuyor. Bu Modern Hospital'da eləcə də saç əkimi mərkəzi fəaliyyət göstərir və onun rəhbəri də sizsiz və bir ay ərzində xəstələr yığılır və siz gəldiyiniz zaman o qeyd etdiyiniz kollektivlə bərabər gəlirsiniz. Evet. Və gördüyümüz kimi göstərişləri siz verirsiniz, hansı nahiyə, hansı istiqamətdə əkiləcək. Amma o texnisyen dediyiniz qrup isə o bəziləri saçı ayırmaqla məşğuldur, bəziləri onları yığmaqla, o biri isə əkməklə məşğuldur. Həqiqətən çox maraqlıdır və artıq 6 ay 7 ay bundan qabaq keçəl halda gələn insanlar bugün tüklü halda gəlirlər. Bu təbii ki xoşa gələn bir haldır. Çünki bəzən insanların
cəmiyyətdə tutduğu mövqeydən asılı olaraq məsələn kompleks yaşayırdılar. Bu gün artıq asanlıqla bu kompleksi yəni bir neçə saat ərzində aradan qaldırmaq mümkündür. Və bunun üçün əksər hallarda bəzən hətta kişi xeylaqları indi də var düzdür. Bu pariklərdən istifadə edirlər. Rənglər qoyurlar, boyalar qoyurlar və s. ilaxıra. Axırı bu gün buna ehtiyacı yoxdur. İnsanın öz yəni tükündən saçına, başına tük əkib və əvvəlki vəziyyətini qaytarmaq olar. Aziz doktor, çox sağ olun. Təşəkkür edirəm. Maraqlı söhbətinizə görə. Yəqin ki, inşallah növbəti gəlişlərinizdə də sizin əgər izin verirsinizsə bir zamanınızı alıb belə bir əməliyyat arasında. Bilirik, bura gələndə sizin bir dəqiqə belə vaxtınız olmur. Səhərdən axşama qədər əməliyyatxanada olursunuz. Amma yenə bizə bu iki əməliyyat arasında bir 15 dəqiqə vaxt ayırdığınıza görə sizə həm öz adımdan, eləcə də bizi izləyən tamaşaçılarımız adından minnətdarlığımı bildirirəm. Ben təşəkkür edirəm. Sağ olun. Hörmətli tamaşaçılar, verilişimizin bu anında bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq Olsun proqramına Modern Hospitalın baş sponsoru ilə, eləcə də Bionex şampunlarının sponsoru ilə baxırsınız. Ümumi cərrahiyyə, endokrin cərrahiyyə, gastroendoskopiya, artroskopik cərrahiyyə, uroloji əməliyyatlar, qulaq, burun, boğaz cərrahiyyəsi, flebologiya, neyrocərrahiyyə, plastik, estetik və rekonstruktiv cərrahiyyə, reanimasiya və anesteziologiya xidməti. Təbabətin modern ünvanı Modern Hospital. Hörmətli tamaşaçılar, verilişimizin bu anında bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq Olsun proqramına ağ saçlarla mübarizədə təbii vasitə olan Bionex şampunlarının sponsoru ilə baxırsınız. Hörmətli tamaşaçılar, Bionex dünyanın hər bir yerində yalnız əczaxanalarda satılmaqdadır. Çünki 100% tərkibli, bitki tərkibli, kosmetik məhsul olan Bionex şampunları bu sahədə yalnız ixtisaslı əczaçılar tərəfindən tövsiyə olunur. Bionex'in gözəl bir şüarı var. Ağ saçlara əlvida, gəncliyə xoş gəldin. Söhbət parazitlər və onların orqanizmə təsirindən gedəcək. Müsahibimiz Yenimet Klinikasının həkim parazitoloqu Səbahəddin Hüseynovdur. Diqqətiniz bizdə olsun. Hörmətli tamaşaçılar, bugünkü söhbətimiz parazitlər əsasən qurtlar haqqında olacaqdır. Onların insan bədənində törətdikləri xəstəliklərdən, qurtların diaqnozunda və müalicəsində olan çətinliklər haqqında olacaqdır. Parazitlər. İnsan orqanizmində 300-dən çox növ parazit məskunlaşa bilər. Parazitlərin yalnız yoğun bağırsaqda yaşaması kimi geniş şəkildə yayılmış rəyin əksinə olaraq, onları orqanizmin istənilən sahəsində aşkar etmək olar. Ağciyərlərdə, əzələlərdə, oynaqlarda, qaraciyərdə, qida borusunda, qanda, dəridə, gözdə və hətta beyində. Onlar insan orqanizminə müxtəlif yollarla düşür. Bir çox hallarda parazitlərlə yoluxmanın əsas səbəbi qəbul etdiyimiz su və qidadır. Parazitlər bizim daxilimizə həşərat dişləmələri, hətta hava ilə də keçə bilər. Bu zaman adi toz parazitlərin yumurtalarının daşıyıcısı rolunu oynayır. İt və pişik birələri də qurtların yumurtalarını daşıyır. Bir çox hallarda yoluxma su hövzələrində çimərkəndə baş verir. Eləcə də körpələrin hələ ana bətnindəykən yoluxma halları da çoxalıb. Astrislərin yumurtalarının yaşama müddəti 6 aya dəkdir və onlar oyuncaqlar, xalçalar, yataq örtükləri, geyim və əllər vasitəsilə ağıza düşür. Askaridin yumurtaları isə orqanizmimizə təmiz yuyulmamış çiyələk, cəfəri, şüyüd, alma, üzüm, armud, gavalı və digər qidalar vasitəsilə daxil olur. Kebab və evdə hazırlanan pi 95% trixineloza yoluxmadır. Bilirsiniz ki, bir çox xroniki xəstəliklərin, məsələ allergiyanın, bronxial astmanın, baş ağrılarının, müxtəlif dəri və daxili orqanların xroniki xəstəliklərinin səbəbi indiyənə kimi məlum deyil. Bu nə deməkdir? Bu deməkdir ki, müasir diaqnoz usulları, yəni müxtəlif analizlər, rengen, ultrasəs müayinəsi, kompüter tomografiya, xəstəliklərin səbəbini tapmaqda həkimlərə kömək edə bilmirlər əksər hallarda. Bəs xəstəlikləri törədən nədir? Xəstəliklərin səbəbi nədir? Bilirsiniz ki, ağacı içindən qurtlar yeyər.
Eləcə də heyvandarlıqla məşğul olan insanlar yaxşı bilirlər ki, heyvanların əksər xəstəliklərinin səbəbi qurtlardır. Sən demə insanların da bir çox xəstəliklərinin səbəbi qurtlardır. Sadəcə indiyənədək onların dəqiq diaqnoz üsulu yox idi. Bütün dünyada, tək Azərbaycanda yox, bütün dünyada ən geniş yayılmış qurt analizi bildiyiniz kimi nəcisdə onların yumurtalarını aşkar etməkdir. Nəcisdə qurt yumurtası nə vaxt ola bilər? Ancaq qurt yumurtayan dövrdə, yumurta atan dövrdə də, o da ki, heç kəs bilmir ki, nə zaman qurt yumurtalayacaq. Ona görə həkimlər bu analizi bir neçə dəfə verməyə xəstələrə təklif edirlər. Bu o deməkdir ki, bağırsaqda yaşayan qurtların da nəcis analizi ilə hər saat aşkar eləmək mümkün olmur. Yəni, bu analiz etibarlı deyil. Xəstələri də, həkimləri də Allahdır. Bir çox qurtlar da heç bağırsaqda yaşamırlar. İnsanın müxtəlif orqanlarında yaşayarlar. Gözdə də ola bilirlər, beyində də ola bilirlər, baş nahiyəsində yəni. Əzələdə də ola bilirlər, dəri altında da ola bilirlər, qara ciyərdə, ağ ciyərdə, mədaltı vəzdə, böyrəklərdə, analıqda, yumurtalıqda, prostat vəzində. Yəni, insanın elə bir orqanı yoxdur ki, orada qurtlar yaşaya bilməsinlər. Bu qurtları nəcis analizi ilə aşkar etmək mümkün deyil. Bəzilərini nadir yerlərdə qan analizi ilə aşkar etməyə çalışırlar. Bu analiz də dəqiq deyil, çünki qanda onlara qarşı anticisimləri aşkar edirlər, edə bilirlər. Anticisimdəki qanda yoluxmadan bir neçə həftə, bir neçə ay sonra əmələ gəlir. Deməli, əmələ gələnə kimi qan analizi bu yoluxmanı göstərməyəcək. Qurt bədəndə ölsə də, qan analizi uzun müddət anticisim qaldığına görə səhv olaraq onun sağ olduğunu göstərəcək. Deməli, bu analiz də etibarlı deyil. Həkimləri də, xəstələri də Allahdır. Bax, qurtların analizlərinin dəqiq olmaması belə bir fərziyə yaradıb ki, güya qurtlara yoluxanlar çox azdır. Balaca uşaqlar, natəmiz adamlar, isti ölkələrdə yaşayan insanlar. Amma son illərdə Amerika Birləşmiş Ştatlarında və Qərbi Avropa ölkələrində aparılan tədqiqatlar göstərib ki, hələ sivil ölkələrinin əhalisinin təxminən 90-95% qurtlara yoluxub. Görün, nə qədər ətrafınızda xəstə adamları var, amma xəstəliyin səbəbini bilən yoxdur. Qeyd etmək lazımdır ki, çox zaman daxildən dərini yarıb keçərək üzə çıxan parazit sürfələri adi səpki və ya civzə kimi qəbul olunur. Məsələn, bu dəryaltı qızartı kimi. İndi unikal kadrların şahidi olacaqsınız. Siz sürfənin yumurta tökərkən dəri altında hava ala bilməkdən ötürü həmin dərini necə yarıb keçdiyini müşahidə edirsiniz. Bu problemdən yalnız cərrahi yolla azad olmaq olar. Bu məsələni biraz da dəqiq anlamaq üçün mən sizə bir misal gətirim. Qurt növləri var ki, məsələ, fastiola, apistarxoz, klanarxoz, bunlar insanın qara ciyərində yerləşirlər, məskunlaşırlar. Yəni, qara ciyərini zədəliyirlər, yeyirlər, xəstələndirirlər. Bütün kitablarda yazılıb ki, bu qurtlara yoluxan adamlarda hepatit, xolisistit, öd daşları, allergiyalar, şişmələr, qaşınmalar, bağırsaq pozğunluqları, bu pankreatit, cürbəcür belə xəstəlikləri bu qurtlar törədə bilir. Amma görün, bu xəstəliklər nə qədər bütün dünyada yayılıblar. Hamınız eşitmişsiniz bu xəstəliklər haqqında da. Amma o xəstələrdə heç bu qurtları axtaranlar varmı? Aşkar edənlər varmı? Demək olar ki, yox. Nəyə görə? Bu qurtların iki cür analizi var. Bir zondla 12 barmaq bağırsaqdan maye götürüb mikroskopun altında baxanda onların yumurtalarını hərdən görmək olur. Hərdən nəyə görə ki, nə vaxt yumurtasalar onda. Deməli, yumurtalamasalar yenə aşkar etməyəcəklər. Bir də ki, o yumurtaları tanıyan mütəxəssis də lazımdır ki, ona baxsın. Bir də ki, yenə təkcə apistarxozu qan analizi ilə yoxlayırlar. Bu analizində səhv nəticələri haqqında mən sizə yenə də dedim. Tababətdə çox ciddi bir problem yaranıbdır. Xəstəlikləri diaqnoz eləyən üsullar çoxdur, amma səbəbini aşkar edə bilmirlər. Ona görə də əksər xəstəliklərin nə səbəbi bilinir, nə axıratan müalicə oluna bilirlər o xəstəliklər. Son illərdə həkimlərin köməyinə fiziklər, kibernetiklər gəldilər. İMEDIS adlı bir yeni diaqnoz və müalicə üsulu yaratdılar.
İmedis aparatı nə cür işləyir? Məlum olub ki, bütün qurtlarda, mikroblarda, viruslarda nə qədər ki sağdılar, onlar elektromaqnit dalğa saçırlar. Hər növ parazitin də özünə məxsus dalğa diapazonu var. Alimlər parazitlərin dalğalarını ölçə bildilər və İmedis aparatının proqramına yerləşdirdilər. İnsanın dərisində də bioloji aktiv nöqtələr var. Bu nöqtələrdən Çin usulu, yəni iynə sancma usulu ilə istifadə edirlər. Bu nöqtələr bütün daxili orqanlardan əlaqəli olurlar. Nöqtələrin birindən insanın bədəninə növbə ilə parazitlərin dalğalarını ötürürlər. Əgər bədəndə müvafiq parazit varsa, onda dalğalar üst-üstə düşür, kompüterdə onu göstərir. Onu belə bu usulla bütün növ qurtları, bütün növ mikrobları, bütün növ virusları və daxili orqanlarda olan göbələkləri diaqnoz eləmək olur, müayinə eləmək olur. Ondan sonra müayinə olunandan sonra bu aparatın bir böyük üstünlüyü də ondadır ki, həmin parazitləri rezonans dalğa ilə öldürə bilir. Yəni, məsələ, qurdun dalğası müsbət 10-dursa, insanın bədəninə mənfi 10 dalğa göndərilir, qurdun dalğası get-gedə sıfıra indirilir, yəni o məhv olur. Bir tərəfdən də rezonans yaranır, o səbəbdən də parazit parça-parça olur. Özü də bu müalicə usulu tamamilə ziyansızdır. Çünki qurdun dalğası ilə insanın dalğasında, virusun dalğası ilə insanın dalğasında böyük fərq var. İnsana heç bir təsir eləmir, nə uşağa, nə böyüyə, nə hamiləyə, heç kəsə bu dalğa təsir eləmir. Ancaq seçilmiş parazitə təsir edir, onu məhv edir. Bax, beləliklə, bütün növ qurtları, bütün növ mikrobları, virusları, göbələkləri bu usulla tamamilə məhv eləmək mümkündür. Qurtlara yoluxan adamlarda hansı əlamətlər olur? Ola bilər. Hamınız yaxşı bilir ki, seri axma da ola bilər, ürək bulanma da ola bilər, diş qıcama da ola bilər, bağırsaq pozğunluğu da ola bilər, yəni qəbzlik də ola bilir, bağırsağın pozulması da ola bilir, diz bakterioz adlanır bunlar çox vaxtdır. Ağızdan pis iyi gəlmə də ola bilər, diş ətinin qanaması da ola bilər, dəridə səpkilər, allergiyalar, şişmələr, qaşınmalar, davamlı öskürək də qurtlardan ola bilər, davamlı qızdırma da qurtlardan əlaqəli ola bilər, müxtəlif ağrılar bədənin müxtəlif yerlərində, nəinki qarın naxiyəsində, hətta döş naxiyəsində də, başqa yerlərdə də, əzəllərdə də ağrılar qurtlarla əlaqəli ola bilərlər. Qadınlarda menstruasiyanın pozulması qurtlardan əlaqəli ola bilər, uşaq salma qurtlarla əlaqəli ola bilər, kişilərdə cinsi zəiflik qurtlarla əlaqəli ola bilər, toxumun zəiflənməsi, keyfiyyətinin pozulması qurtlarla əlaqəli ola bilər, saç tökülmədir, dırnaqların xarab olmasıdır, bədəndə müxtəlif səpkilərin, qaşınmaların, ləkələrin, əsasən də tünd ləkələrin olması qurtlarla əlaqəli ola bilər. Gördüyünüz kimi bu əlamətlər və xəstəliklər çox geniş yayılmış əlamətlər və xəstəliklərdir. Deməli, onların səbəbi əksər hallarda qurtlar ola bilər. Odur ki, hər kəs özünü qurtlara, parazitlərə görə yoxlatsa, vaxtında onları aşkar edib bədənindən təmizlətsə, bir çox sağalmaz sayılan xəstəlikləri müalicə eləmək mümkün olur. Bizim klinikaya çoxlu sayda qurtlara yoluxmuş, şübhələnmiş adamlar gəlirlər. Yəni müxtəlif allergiyalardan şikayət edənlər adamlar gəlirlər. Baş ağrılarından, bronxial astmadan, qan azlığından bir çox xəstəliklərlə müraciət edirlər. Biz onların bədənindəki parazitləri imedis aparatı ilə tapıb götürəndən sonra, aradan ləğv eləyəndən sonra əksər hallarda xəstələrin tap sağaltmaq olur. O cümlədən yenə təkrar edirəm, indiyənə də sağalmaz xəstəlikləri bir çox hallarda sağaltmaq olur. Bu aparatın bir böyük üstünlüyü də ondadır ki, deməli, hamiləlik devrində mən söz arası dedim, bəzi qurtlar anadan dölə keçə bilirlər və əgər dölün sağlamlığı üçün vacib orqanlarda məskunlaşırlarsa, deməli, dölü öldürə də bilirlər. Uşaq salma, döl ölümü də belə, yaranan belə vəziyyətlər olur. Bəzi qurtlar dölün sağlamlığı üçün vacib olmayan orqanlarda məskunlaşırlar. Yəni, onu öldürmürlər. Hamiləlik başa çatır, uşaq doğulur. Amma onda müxtəlif anlaşılmaz xəstəliklər olur körpəlikdən. Bəzi qurtlar anadan dölə keçməsə də,
insanın qanını içirlər, deyək, qanını zəhərləyirlər. Qan azalır, qan çirklənir. Elə bir vəziyyət yaranır ki, elə bir ki, ağacı az suluyorsan, çirkli suyla suluyorsan. Qanı az olan, çirkli olan ana necə uşaq yetişdirə bilər? Onu yetişdir, ona görə uşaq salma da ola bilər, ya doğulan uşaq xəstə olur, zəif olur, müxtəlif belə əlamətlərdən, xəstəliklərdən əziyyət çəkir. Ona görə də hamiləlikdən əvvəl hər kəs özünü yoxlatsa, vaxtında parazitləri bədənində aşkar edib onlardan təmizlənsə, hamiləlik də rahat keçər, doğulan uşaqlar da sağlam olar. Bax, belə bir güclü bu aparatın üstünlükləri var. Bir də ki, çox vaxt hamı bilir ki, parazitdir də, adamda olar da, keçər də. Elə parazitlər var ki, doğrudan da bir ay yaşayırlar, məsələ biz quyruqlar, askaritlər bir il yaşayırlar. Amma yaşadığı devirdə də ciddi problemlər törədə bilirlər. Ona görə sözsüz ki, gözləmək lazım deyir ki, onlar öz-özünə ölsün. Onlardan azad olmaq lazımdır. Çünki ciddi problemlər yenə deyirəm törədə bilirlər. Askaritlər məsələ insanın boğazına girib onu boğub öldürə də bilirlər. Bağırsağında deşə bilirlər, qara ciyərinə, ağ ciyərinə keçə bilirlər. Hər tərəfli belə problemlər törədə bilirlər. Bəzi qurtlar isə insanın bədəninə düşəndə illərlə, yəni insanı yıxana kimi insanın bədənində yaşayırlar. Sözsüz ki, onları vaxtında aşkar edib təmizlənsə, insanlar bir çox xəstəliklərdən azad olunanlar, sağala bilərlər. Odur ki, mən sizə təklif edirəm, ildə heç olmasa iki dəfə təmiz şəhərlərdə hər kəs özünü yoxlatmalıdır. Bədəninə parazit düşübsə, ondan təmizlənməlidir. Bunun ən yaxşı, ən yeni üsulu da iMedis aparatıdır. Verilişin sponsorları Modern Hospital və Bionex saç ağarması əleyhinə təbii vasitələr. Bax belə, hörmətli tamaşaçılar. Modern Hospitalın baş sponsorluğu ilə. Eləcə də saç ağarmasının qarşısını alan təbii vasitələrdən olan Bionex şampunlarının sponsorluğu ilə efirə çıxan Sağlı Olsun proqramının bugünkü buraxılışı da bu cür sona çatdı. Hörmətli tamaşaçılar, ekranlarda gördüyünüz MZ Production ad saytına daxil olaraq siz bizim keçən ilin əvvəlindən bugünə qədər hər həftə yayınlanan verilişlərimizlə tanış ola bilərsiniz. Və bu proqramlarımızda sizin qonağınıza gələn həkimlərə əgər suallarınız varsa, o sualları orada qeyd edin, həmin həkimlərin cavab məktublarını sizə poçt vasitəsilə göndərəcəyik. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşəcəyik.